pulsuz müalicə olmalı olmalıdır. Bir mənalı. Amma təəssüf ki, onkoloji mərkəzinin sədridir, prezidentidir, nə idi? İlham Əliyevin doğmaca qohumu dövlət büdcəsinin hesabına 15 milyon dollara avadanlığa alıb gətirib qoyub orada. Bu aparatdan keçmək üçün onkoloji xəstələr hər birisi 1500 manat ödəməlidir. Ödəmirsə imkan vermirlər. Sahil Babayev 500 milyon manat qənaət etdiyini deyir. Kimin hesabına? Bir gözü olmayan, bir ayağı olmayan qazinin hesabına. Bu sözleri Kanal 13-ə müsahibəsi zamanı hüquqşünas istiqlalçı millət vəkili Mətləb Rəhimli deyib. Hüquqşünas bildirib ki, bugün qazilərin pensiyasını kəsən adam bilsə ki, sabah prezident buna görə ondan cavab tələb edəcək, o adam heç vaxt buna cürət etməz. Halbuki dövlət məsələlərində qanuna görə, büyücü qanuna görə pulsuzdur, ödənişsizdir. Onkologiyada xəstələr varsa, onlar bizi eşidirlərsə, siz hansı xərc çəkibsizsə, məhkəməyə müraciət edib siz o pulunuzu geri ala bilərsiniz. Bir də bir məsələ var, Rüfət bəy, bəyək siz dediniz ki, qazilərə də pensiyanı düzgün kəsmirlər. Bilirsiniz, keçən əsrlərdə bir fars hökmdarı olub, Key Kabus, mən bunu birinci dəfə bu misalı təkrarlamışam. Key Kabus'a deyirlər ki, sənin saray hakimi rüşvət alır, yoxlatdırır, gör, həqiqətən rüşvət alır, o həmən qazinin dərisini soydurur, kresloya çəkdirir, onun oğlunu da oturdur kresloda, deyir, hər dəfə yadına sal ki, nəyin üstündə oturubsan? Əgər bugünləri o sözün həqiqi mənasında canın, həyatın qurban verən, bu torpaqın qurban verən qazilərə pensiya kəsilmirsə, o süründürülürsə, onu süründürən adam bilsə ki, sabah prezident onun buna görə ondan minqat cavabını soracaq, heç vaxt cürət elə belə şüürməz. Mən sizə bir dənə fakt deyim. Biraz var da mənim qohumlarımdan biri, daha doğrusu daimin nəvəsi. Döyüşlərdə iştirak eləyib, 18 yaşı var. İştirak eləyib, bir gözünü itirib, bədəndə çoxlu qəlpələr var, əsəbləri yerində döyür, qolu yaxşı işləmir, qulaqları yaxşı işləmir. Buna nə pensiya kəsiblər? 135 manat. 135 manatla bu adam yaşaya bilərmi? Bunu kəsən adam, bu pensiyanı... Baxın, görün, mən sizə deyim də, açığın deyim, deputatlardan birinci çıxmaq şərtindən heç bir deputatın, heç bir nazirin, heç kəsin oğlu gedib müharibədə iştirak eləmədi. Ancaq kasıbçılar iştirak elədi. Buna görə də onlara bu cür münasibət. Sabah bir də bu müharibə olsun da kim gedəcək, kim evladını bıraxacaq? Bu, əlbəttə bu məsələ kökündən dəyişməz. Mən Sahil Babayevi qınamıram. Sahil Babayev ömrü boyu bu vəzifəyə gəlib, yağın bağın içində gəlib. Dədəsi Rafiq Babayev pasport qeydiyyat idarəsini dağıdıb uzun müddət, yeyib, dağıdıb eləyib. O pulundan da indi gəlib Sahil Babayev çıxıb bu vəzifəyə. İndi 500 milyon güya qənaət eləyib. Kimin hesabına? O bir gözü olmayan qazinin hesabına, bir qıçı olmayan qazinin hesabına onu eləyib. Buna görə də dövlət bu məsələlərdədir. Mən ona görə deyirəm ki, biz əgər təkcə Namizəd bəy yox, mən yox, bir neçə əgər bizim izləyicilər də vətəndaş mövqeyindən çıxış eləsə, biz bu məsələləri məhkəmə qaydasında qaldırsaq, sözsüz ki, bunlar buna cavab verəcəklər.